Salam, bugün evdə popkorn hazırlayıram. Həmişə alıram belə bir qarğıdalı marketdən və ondan qəşək popkorn hazırlamaq olur. Tavanı qoyuruq ocağa. Tava tam qızmalıdır. İki iri qaşıq təxminən bitki yağı. İki cimdik duz. Tava qızandan sonra 2 sıxma qarğıdalı əlavə edirəm. Mən məsləhət görərdim ki, həmişə belə balaca tavada hazırlayın, çünki onda lap qəşəng olur. Popkorn yumuşaq və gözəl çıxır. Biraz qarışdıqdan sonra qapağı örtürəm və gözləyirəm. Dadlı popkorn. Gördüyünüz kimi popkorn yavaş yavaş əmələ gəlir. Qapağını açmaq olmaz. Çox tez bir zamanda hazır olur. Arada əlimlə tavanı götürüb və belə sirkələyirəm ki, daha rahat olsun. Siz özünüz görəcəksiniz necə tez və hasan hazırlanır. İşləndə ki, dənəcəklər daha partlamır, onda popkorn tam hazır sayılır. Baxın, məndə demək olar ki, hazırdır. Altı söndürürəm. Gördüyünüz kimi qəşəng dadlı popkorn evdə də hazırlamaq olur. İkinci port hazır elədim. Həqiqətən çox dadlı alınır. Elə bil ki, alınma popkorndan çox fərqlənir. Qısa bir zamanda hər axşam hazırlamaq olur. Uşaqlarına, böyüklərinə nasıl olmayaraq hamı popkornu çox sevir və sivə-sivə yeyir. Siz də hazırlayın. Hələlik. Thank you.